Cığırla bir insan baş alıp gedir. Aparır çiğnində yer çürrəsini. Tələsir əsrin də üstündən ötsün. Zamanla doldurur o öz kisəsin. Lütfən dayan, dayan əziz dostum. Ara qaçdığını bilirsənmisən? Çoxdur gözəlliklər, bax ətrafına. Bəlkə onların da qədrin biləsən. Sən nə daş deyilsən, nə də buz deyilsən. Sən insansan, küllə cildən yaranmış. Bəs nədən qaçmaq üçün uzaqlara xırda əllərini işə salmısan? Tutursan ulduzu, qarı, küləyi. Günəşsə əlini yandırıb yaxır. Bilirsənmi, sənə verilən ömrün qədərin? Görürəm, hərdən bir qorxursan axı. Hər günü keçsə də bir əsir kimi. Min il yaşamağı düşünər insan. Düşünər, bu haqda dinməz sükutla. Sükutsa nə həsrət, nə qorxu saçar. Vaxt yox, qarşılayaq sübh şəfəqini. Olsun, olsun düşünürəm mən bir başqa cür. Ömür bizə qədərincə verilib. Verilib o bizə yaşamaq üçün. Odur ki, cəsarətlə addımla, ey dost. Dərd çəkməyə səbəb varsa da belə. İnsan zərrəcik də olsa bu dünyada. Ən uca zirvəni o fəth edə bilər. Fəth edə bilər.